Kartoflarımızı hırda hırda doğrayıb, duzunu, suyunu əlavə edib qaynadırıq. Qaynayandan sonra soyuyur, bir az soyudub sonra əzirik. Göylərimi əlavə edirəm. Şüy, cəfəri və göy soğan doğradım mən. İstəyiniz göyləri də əlavə edə bilərsiniz. Bir ədəd yumurta, 3 dolu xörək qaşığı duru yağ və sarı kök stoq duzunu əlavə etdim punda zövqüncə görə əlavə edə bilərsiz. 2 dolu stəcan un əlavə edib biraz qarışdırıb sonra yoğururam. Ələ yapışan yumşaq xəmir alınmalıdır. Tavansın böyüklüyünə görə kündələrə ayırın. Məndə 10 dənə kündə çıxdı. Bol bol unla yayıram xamırım ərə yapışan olduğu üçün ondan biraz artıq istifadə edirəm. Və tavanı yağlayıb iki tərəfli qızardıram. Lavaşlarım artıq hazırdır, yumşaqlığını görürsünüz. Mən buna həm kartoflu lavaş, həm mm, kartoflu qutab da deyə bilərəm, çünki hər ikisinin dadını verir. Kanalıma abunə olub videolarımı bəyənməyi unutmayın. Sağ olun.